Xoş gördük hər kəsi. Xoş gördük dostlar. Bu günləri çox maraqlı bir videoyla qarşınızdayam və şəhərlərdə çox bildirirdilər dostlarımız. Türkiyə, Azərbaycan, Azərbaycan, Türkiyə oyunu gəlsin və bu gün həmin gündür Türkiyə, Azərbaycan oyunu oynayacağıq. Türkiyə ilə Yusif, Azərbaycanla mən oynayacağam. Yoldaşlıq, qardaşlıq oyunu olacaq. Bəli, iki qardaş ölkənin bu gün maraqlı bir oyunu olacaq. Ümidvaram ki, sizlər də bəyənərsiniz və bir gözəl like edərsiniz. Görüm bəli, Ruslan Qurbanov və Ramiz Şeydov. Mən fikirləşirəm ki, Ruslan Qurbanov və Mahir Mədətov mən hücumda oynamaq istəyirəm bu günləri. Burada mənim bir dənə bax belə bir şey eləyəcəm. Bunun yerində isə kim oynada bilərəm? Cavid Hüseynov da oynada bilərəm. Cınağda baxın. Yaxşı bir formada da Cavhanoğlu, Emremor, Elvin Məmmədov da oynada bilərəm hətta orada baxın. Emremor çox. Elvin Məmmədov da orada oynatmaq olur və Mahir Mədətov, Ruslan Qurbanovla Mahir Mədətovun yerində yaşayırıq. Bax belə bir oyun. Məmmədov hazırdır da, özdə qəşəng. Bəli, möhtəşəm bir stadion, bu hava gözəl, stadion gözəl və gözəl bir oyun bizi gözləyir. Gördüyünüz kimi oyunçuları görürsüz, Kamran Ağayevi görürsüz, Arda Turanı görürsüz. Çox maraqlı bir oyun bizi gözləyir. Bəli. Və iç topa zərbəni Cenk Tosun vurur və Servis Binan, Arda Turan, Arda təhlükəli bir oyun, ehtiyatlı olmaq lazımdır. Və topu götürdü və vaxtından tez, tez bir zaman alınmadı, oyunçular açılmadı dostlar. Və elə də pis deyil, Mahir Mədətov, Mahir Mədətov, sürətli Mahir, Mahir sənsən, gözəl sənsən, Mahir dağıdır tökür, bu nədir? Mənə qapçı vardır. Və qol, deyərdim amma. Ne dedim de, prosta ki. Ama girmiyor, bəli. Çok maraqlı bir uzun oldu ilk dəqiqələrdən 4-cü dəqiqə artıq. Və biz artıq qapıya yol tapmağı fikirləşirik. Bax buna da deyirlər Reski Division. Reski Division ya və Volkan Şən gedir. Volkan Şən sürətlidir, həqiqətən çox sürətli bir oyuncudur və elə demişdim elə doğrudan da sürətli yiyin göstərdi. Zərbə Selçukin oom. Oy oy oy. Kamransın sadəcə bir. İzləmə oldu. İzləmə oldu. Boş şeydir ancaq Kamran onu qaytarardı məncə. Əlbəttə məndə güclü zərbələr olan Hakan Çağlanoğlu, Selçuk İnan var. Arda da var. Cərmə zərbələrində çox yaxşı yerinə yetirən oyunçularım var. Ona görə ehtiyatlı olmaq lazımdır Yusif. Və çox gözəl. Çox gözəl hücumdur həqiqətən də var. Amma baxın. Son məqamlarda gecikirik. Son məqamlarda gecikirik. Möhtəşəm zərbə və qolkiper. Mən nə bu çəkdik qolkiperdən çəkdiklərim nədir mənim Yusif? Yox. Uy, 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 qolkiper izlədi. Qəribə də. Çox sərt bir zərbə idi, həqiqətən də. Volkan Babacan. Doğrudan da Babacan idi. Volkan Şən deyildi. Babacandı. Volkan Şən qapıya qoyun deyil. Volkan Şən buradadır. Deyəsən bu oyuncudan xoşun gəlir. Kəllə vuracaq, vurdu da böyle. Köybaşı. Köybaşını imkan verməyin. Volkan Şən götürəm. Volkan Şən kimdir qaqa? Tanımıram onu. Çox gözəl sürət. Çox gözəl. Ruslan Qurbanov. Öz bayraqlıdır ya bu. Ruslan Qurbanov. Ruslan Qurbanov, Mahir Mədətov, Mahir Mədətov. Mən bunları necə, mən necə topları vura bilmirəm. Epizodlara baxmaq lazımdır. Böyle çox göz, 15 dəqiqəsində demək olar ki, bol qollu pozisyonlar əldə etmişik, amma qol yoxdur. Çox gözə sürət, Elvin Məmmədov, Elvin Məmmədov və top qapıya girmədi yenə də. Bu nə daxı? Çox gözə sürətli oynayırıq amma qol girmək istəmir Yusif, baxın. Doğrudan da çox gözəl. Baxın, Mahir Mədətov səfərləməsə, baxın. Burada Zaşdı Diyanda baxdı. Qolkiper də hətta Diyanda baxdı, amma top qapıya gedmir. Demək olar ki, 17 dəqiqə ərzində biz dağıtmışıq qapını, amma qol yoxdur. Yenə də gözəl bir hücum. Möhtəşəm bir zərbə. Ay, ay, ay. Artıq bəsdi və qol! Möhtəşəm, Ruslan Qurbanovdur səfərləməsə, bəli. Ruslan Qurbanov. 20-ci dəqiqədə artıq bəs idi. Yəni bu qədər ucun, bu qədər gözəl oyun amma qol yox idi. Artıq bəsdir. Zaşda yenə Zaşda. Doğrudan da möhtəşəm keçid idi və qolkiper bəlkə çıxması idi bəlkə də qol vura bilməzdi. Babacan artıq bu dəfə heç yadda qalmadı. O nə əlbəttə ki 90 dəqiqədir. Heç nə bilmək olmaz. Və Arda vardı da. Oy oy Arda sürətli idi imkan. Ordadan gəlir zərbə. Qolkiper yerindədir. Korner. Küncdən zərbə. Onu görə bilər ya. Fikirlə, sürət artıq daha da kəskinləşəcək və daha çox qol vurmaqsa məsəl şərait yaradır. Çıxınan qaldırışda çox təhlükəlidir. Sərt qaldırır və görürsən qapıçı. Qolkiper də yerindədir, çox gözəl. Ay ay ay. Ruslan Qurbanov, Ruslan. Ruslan Qurbanov da möhtəşəm bir pas idi amma biraz da sərt vermək lazım idi pası amma. Oy oy pasa var Emramor, heç bu yadıma. Emramor çıxır. Onsa golü. Qarabağın gözəli.
Əla paslaşırıq. Mən top izlədi. Cenk. Ay Cenk. Çox gözəl. Maksim Medvedev irəliyir. Və bu şansı dəyərləndirmək lazımdır. Çox gözəl pas. Elvin Məmmədov. Elvin Məmmədov. İrəlilədi Elvin. Möhtəşəm cənağa pas. Hansısa qoli. Hansısa qolidən pas. Çox gelmeyecek, bana çok gelmeyecek. Rahid Emir Guliyev, Rahid Emir Guliyev'den pas, möhtəkəm çıxırıq elə ki. Güdürəm bu maçı. Yaradmırlar imkan. Emramor, Emramor gedir. Bir pas lazım idi amma bacarmır. Güzel paslaşırıq. Elə ki, çalışırıq. Lazım olan məqamda pasarmır. Pressing çox yaxşıdır. Pressing artıq öz sözünü dedi, amma yenə də itirmir. İmkan vermirəm belə ki, oynamaq, demək olar ki. Çox gedməyəcək bu. Çox gözəl yarmağa çalışır, amma imkan vermirlər. Emramor kəllə vura biləcəkmi? Vurur və gözəl də vurur. Uzun pas ardadan gəlir, Volkan Şən. İmkan vermədim və çox gözəl cınaqları çox yaxşı oynadır belə ki. Və istədiyim kimi də oyun gedir, bəli. Ardadan pas. Rəsmiyək, müdafiəni etibarlı elək. Hakan Çalhanoğlu vurur uzaqdan amma qapısı. Kamran Ağayev yerindədir. Cavid Hüseynov vurur, Cavid! Cavid Hüseynov, Cavid, Cavid! Cavid Hüseynov! Cavid Hüseynovdan pas və gözəl bir zərbə və babacan çıxartdı. Çox sürətli idi, həqiqətən də baxın. Kontra takı gönlüzə gözəl tutmuşam və pas da gözəl yeri. Dikkat idi həqiqətən də, amma baxın, topu elə bir yerdə idim ki, artıq başqa sadəcə qapını vurmadan başqa çarə yox idi. Əfran İsmailov qaldıracaq. Əfran İsmailov qaldırdı və gözəl çan qapçı. Çox gözəl. Hiləgər pas idi. Ona qarır, bu dalına deyil tutdum. İlk sən sonunda kontratak edir. 20-ci dəqiqədə Ruslan Qurbanovun vurduğu qolla möhtəşəm qələbə qazanırıq elə ki və yəqin ki, 2-ci tanədə də 1 qol vurub, 2-0 qələbə qazanırıq. Çox gözəl bir pas. Və top qapıya girmir ki, girmir. Bu nədir axı? Ona deymə, deymə. Sən elə məqamdadır ki. Möhtəşəm zərbə yenə də alınmadı. Ola bestdir, də bestdir. Bestdir. Bəxtimiz gətirmir dostlar. Mən bu qalqı bir yerdən çəkdiklərim nədir axı? Yenə baba onun üçün çıxardıram şey. Bestdir, abi. Bestdir, Cenk. Emramor və Cenk götürməsə bu dəfə də gedir uşaq bayraq. Gedir o, gedir artıq. Elə gedir buradadır. Gedir nə vəziyyət atılır. Gedir elə buradadır. Elə buradadır qaqa. Çox gözəl pas. Əfran İsmailov. Əfran İsmailov. Sürətli Əfran. Möhtəşəm sürət, bax budur. Selçuk izləyir onu və izləyir və görə nə olacaq. Çox fırətdir. Buna görə də Ömər Topraqdan pas və topu görə ardı saldı və Ömər Topraq çatacaq, yox. Çata bilmədi və möhtəşəm, oy, oy, oy. Yox, belə yəni. Çalışırıq. Oy, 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 topu vurmaq istəyən, o yoxdur qapıya. Hakan Çalhanoğlu, Hakan. Hakandan pas. Möhtəşəm paslaşırıq elə ki və bu da bizə sərf eləyir. Emramor. Cint. Arda uzun pas. Volkan Şən yenə gedir. Volkan Şən götürənmədi. Yenə götürənmədi. Gözəl pressing. Gözəl götürürəm topları həqiqətən. Yəni bu günləri möhtəşəm topları qəbul edirəm bəlkə. Və artıq bizdə yaxşıdır. Əla oynayırıq elə ki, həqiqətən müdafiə çox Arda. Bir dənə dəyişiklik artıq vaxtıdır. Bəli, vaxtıdır bəlkə. Məncə dəyişiklik elə ki, mən də qol vura bilmirəm. Yusif. Cenk Tosun heç nə yatdı qalmadı bu gün və onun yerinə Mədət oğlan bunun yerini biraz dəyişək bəlkə olar. Nal gəlir. Bunun gözü zəifçiliyi var oyunda. Əfran İsmailov da yaxşı oynayıb. Elvin Məmmədov da. Bütün cınaqlar hər şey, bütün oyunçular öz funksiyasını yaxşı yerinə. Bir dəyişiklik bəs. Sadəcə qol vura bilmirəm. Möhtəşəm zərbə və qol kiper yerindədir. 69-cu dəqiqə. Bu nədir? Artıq deyərdim ki, qələbəyə yaxınıq. Və patkata baxı çatmadı. Qol kiper çıxardır babacan. Mahir Mədət oğlum möhtəşəm zərbəsi yenə də. Deyərdim ki, bugün meydanda bir komanda var idi. O da Azərbaycan idi, amma 1-0-la nəticələndi. Oyun doğrudan da çox maraqlı bir oyun gördüm. Nəticələnmir. Ünal, Ünal gedir. Ersan Ünal və keçənmir və kontratak. Kontratakdır özə pis kontratakdır. Emramor gedir. Yol necə qaçır dostlar, çatma olmur heç.
Mən kəsdirmədən yardım ona yenə də çatamıyorum. Və pasını atıb vurmaq olar və kim idi bu bunu qaçırdı? Əhsən onu qaçırmanı ya. Volkan Şəhər. Sürtdürdülər cinarlar ama bacarırıq elə pasını şey. Pasını gözəl düşünmüşdür əslində. Yenə də pressing var bu deyəsən. Bu pressingin sonu gələcək. Umal və gəlir. 1-1 və deyişiliyə sözünü deyir. Umal. Umal topu burada. Ersay Umal olmalı səhv eləmirəmsə. Gördün artıq. 1-1 və bir top da vurub qələbə topunu vurmaq var. Çox şansları qaçırdırıq həqiqətən. Əlbəttə çoxları bu oyunu sülhlə başlatacağını gözləyir, amma mən inanmıram. Atan. Uzun pas gəlir Ersa. Ersa qoydu vurur. Nəsə birdən bir elə bir ki, canlandırdı. Oynamamağa başladı həqiqətən. Baxın. Oy oy oy, gözəl patkat idi. Sevdim mən. Sarı kart var orada. Gözəl hərəkət idi. Qırmızı kart da məncə vermək olardı orada. Evet. Taktiki bir patladı idi. Pas atasaydı gedirdi və burada yapamadı. Mahir Mədətov gör hara gəlib çıxmışdı həqiqətən də kömək eləyirdi və alınmadı dostlar. Çox gözəl. Çox gözəl. Maksim Medvedev və yenə də topu qapıya göndərən yoxdur. Çıxmaq lazımdır buradan və gözəl paslatır. Çox gözəl paslaşırıq. Bunu 3 nəfərə başlayır. Niyə onu atırsan? Möhtəşəm zərbə və top qapıdadır. Mahir Mədətov olmalıdır. Gətirdi. Yox, Cavid Hüseynov, bəli. 88-ci dəqiqədə Cavid Hüseynov topu arxaya göndərdi. Bura bax da. Pressing, bəli. Bax burada ki, necə sərbəst oynayıram. Soyuqqanlı və açdı necə verir. Sərbəst, təcrübəli oyun bax budur. Türkiyənin qapısına ikinci topu vurmağı bacardı komanda. Boşdur. Oyunun bitməsini doğrudan da istəmirəm. Həqiqətən çox maraqlı bir oyun getdi. Yəni oyunun başında da artıq mən bunu kəsinləşdirmişdim ki, qələbə qazanacağımı bilirdim. Son üçün şansı, son üçün görən olacaq. Bəli, artıq məncə boş-boş xəyallar qurursan Yusif. Məncə buraxmaram səni bu dəqiqədən sonra. Burax, bu dəqiqədən sonra sən özünü top buraxmağa fikirləşmə. Çox gözəl. Hə, oyun bitdi və deyərdim ki, bitməsəydi bəlkə 3-cü qolda vurmaq olardı. Azərbaycan 1-2 hesab ilə qələbə qazandı. Çox maraqlı, əzmkar bir oyunun şahidi oldu həqiqətən də. Çox maraqlı oyun oldu. Və biraz dəyişikliyi tez edəsəydim məncə bu oyuna apara bilər. Bəlkə də oyunun gedişatında biraz dəyişikliyə etmək lazım idi. Baxın, dəyişiklik etdikdən sonra məndə baxın, deyərdim ki, mən çox qollar vura bilərdim. Yəni pozisyonlarım çox idi. Baxın, görün təmiz qolu necə çıxardı Vakifer. Çox pozisyonları qaçırtdım həqiqətən də. Baxın. Amma mən deyərdim ki, Azərbaycan bir 5 dənə qol vura bilərdi. Boş qapı idi, baxın, bu da girmədi. Girmədi bu da. Çox pozisyon. Demək olar ki, ancaq biz pozisyon əldə edirik. Baxın. Və ancaq sənin epizod. Hər birini sən oynamısan belə tamamilə. Bəli, çox gözəl və bu da möhtəşəm zərbə. Doğrudan da meydanda bir komanda var idi Yusif. Birinci hissə bir komanda var. İkinci hissədələ bir komanda var idi. İkinci hissə 2 dənə komanda idi. Həqiqətən də çox bəxti gətirdi Yusifin, amma qələbə əldə etmək çətin olmadı. Bizim üçün çox gözəl, maraqlı bir oyun izlədiniz. Və növbəti sənlə bu oyunun cavabı da olacaq. Əlbəttə ki, bu videoya gözəl like gələrsə, cavabı gözəl like gələrsə, 400 like gələrsə, bu oyunun cavabını sizlərə çəkib təqdim edəcəyik. Sözünüzdən müayət olun, Allah amanda, növbəti bölümlərdə görüşərik.